çok işte ne bu söz? Kimler birinde yoldaşın namaz kılar, besin değil. Ne bileyim, atam namaz kılar, besin değil. Ya da evladın namaz kılar, hemen kılmasam da evdekiler kılırlar. Bunlara ne diyeyim ki, bunlar baş üstü ki, bu yani ibadet şahsinli yoksa kural değil, yok değil. Allah Teala Kur'an-ı Kerim'de buyurur ki Elleyse lil insani illa ma sa'a. İnsana kalan yalnız ve yalnız öz emeği, öz zahmet olacaktır. Bu inler dünya malından sen evlatlarına fayda verebilirsin. Valideynlere fayda verebilirsin. Ama salih emellerinden fayda verebilmezsin. Çünkü Allah Teala ki herkese kalan öz emeği, öz zahmet olacak. Öz emeği, öz zahmet nedir? Öz namazın, öz orucun, öz duun, öz zikrin. Evladından ne kazanabilirsen? Bəli. Salih evladın atası için, anası için ettiği dualar ona xeyir gətirir. Hətta bir dünyadan köçəndən sonra belə. Və əgər sən onun salih olmasında əmək qoymusansa, bəli, o salih evladın hər etdiyi əməldən atası anasından savab gəlir. Amma onların boynuna düşən vəzifədən onları azad edir, yox. Sən atasan namaz qılmalısan, sənin evladın da namaz qılmalıdır. Və onun qıldığı namazlardan sənin də savab yazılır. Amma sənin öz namazından səni azad eləmir. Çünki Allah Teala hər kəsi fərdi-fərdilikdə mükəlləf edir. Hər kəsi. Ona görə hər kəsin öz məsuliyyəti vardır. Atan ata, evladın evlad, hər kəsin yəni özünə aid, özünə uyğun bir belə deyək, boynuna düşən görevlər var dindəki, hər kəsin o bacardığı qədər yerinə yetirməli. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Fatimə. Bəli. Bir bu dünyada məndən nə istəyirsən istə, lakin axirət üçün tədarik edir. Buyur. Sağ olun. Aleykümselam. Allah razı olsun. Allah sizi bərəkət etsin. Bəzən məsciddə fərz namazından sonra üç qardaş olursunuz. Gəlir görürlər fərz namazı qılınır. Sonradan özləri cəmaat formasında namaz qılırlar. Bu nə dərəcədə düşünür? Bəli. Qardaş soruşur ki, məsciddə cəmaat namazı bitdikdən sonra gecikənlər özləri yenə də təkrar cəmaat namazı qıla bilərlər. Cavab olaraq xeyr. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, cəmaatdan sonra artıq cəmaat yoxdur. Bu hədis göstərir ki, cəmaat namazı qılmaq olmaz. Və cümhur alimlərinin də görüşü budur. Şafii məzhəbi, Maliki məzhəbi və Əbu Hanifə rəhməhumullahın məzhəbi də budur. Amma İmam Əhməd də fərqlidir. İmam Əhməd deyir ki, neçə dəfə də cəmaat geciksə cəmaat namazı qılına bilər. Dəlili də odur ki, bir dəfə bir kişi cəmaat namazına gecikir və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim buna sədaqə eləyə bilər? Əbbəkir deyir ki, mən. Əbbəkir deyir ki, ona namazı qıldır. Və onlar qılırlar. İmam Əhməd deyir ki, bu ikinci dəfə cəmaatın qılınmasına bir dəlildir. Lakin digər alimlər buna cavab verərək deyirlər ki, deyir, o kişi cəmaat namazından qalan adam deyil idi. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm ki, ona biri cəmaat namazı qıldırsın ki, qoy cəmaat savabını götürsün. Və həmçinin orada bir ifadə var ki, deyir, kim buna sədaqə eləyə bilər? İnsan gərək olan şey sədaqə eləsin. Nə düzdürmü? Əbubəkir öz cəmaat namazını qılmışdı, o paydan da ona sədəqə elədi. Amma bunlar hamısı gec gəliblər, bunlar kim kimə sədəqə eləyəcək? Ona görə göstərir ki, yəni ki, bu məsələ məxsusi idi, xas idi. Kim üçün? Həmin o cəmaat namazına gecikən kəs üçün. Növbəti yöndən də alimlər deyilər ki, ümumiyyətlə cəmaat namazının şəhnin aşağı salmaqdır. Hər dəfə gəlib cəmaat namazı qılmaq. Cəmaatın fəziləti bir dəfə olur. Qıldın və salam. Burada bir də istisna olan müsafirlərdir. Yol gedən insanlar, məsələn, düşürlər 4 nəfər, 5 nəfər, dostlar, ailə və s. Düşürlər müsallədə və yaxud da məsciddə. Onlar cəmaat şəkildə namazların qılmaları təkrar olaraq icazəlidir. Düzün Allah bilir. Şəhətlə sual edir. Qasabar ikiyə aid. Deməli, görsən, bəzən insanlar rast gəlir ki, ölkəyə gedəndə əlin qoyduqda birini dizə qoyur. Buna bir dəlil var bu. Bu məsələ də elm əhli arasında ixtilaflı olan bir məsələdir. Lakin Allah əlim, ən doğru olan görüş odur ki, birinci əlləri qoyub, sonra dizləri qoymaqdır. Səhabələrdən də müxtəlif görüşlər olur. İnşallah ki, bir dəfə bu məsələni belə deyək, hər iki tərəfin dəlilləri ilə bir münaqişə olaraq danışarıq ki, hədis, ümumiyyətlə, eyni hədisin üzərində də demək olar ixtilaf. Peyğəmbər sallallahu əleyhi və səlləm ki, dəvə kimi çökməyin, birinci əllərinizi qoyun, sonra dizləriniz var. Bəzi alimlər ki, dəvənin əli də diz sayılır. Əli də diz sayılır. Ona görə ona görə ki, əli elə diz sayılır. Bəzi alimlər ki, xeyr. O deyir, dəvə üçün əl sayılır. O dəvə üçün əl sayılır. Çünki orada Peyğəmbər sallallahu əleyhi və səlləm əl olaraq nəzərdə tutdur. Düzün Allah bilir. İmamla namaz qılanda, yəni söhbət səssiz namazda gedir. Fatihə demək olar ya yox.
Səssiz namazlarda ən doğru olan görüş odur ki, surələr susulur, deyilmir. Səssiz namazlarda isə deyilir. Ən orta görüş məsələ də budur. Baxmayaraq ki, bir çox görüşlər var məsələ barədə. İbn Teymiyyə deyir ki, ən orta görüş və hər iki tərəfin dəlilləri ilə əməl edən rəy budur ki, səssiz namazlarda susur, səssiz namazlarda isə oxuyur. Çünki bəzi alimlər deyir ki, mütləq oxumur. Bəzi alimlər deyir ki, hər halda oxuyur. Hər halda oxuyur. Lakin bu tərəf deyənlər bir qism hədisi tərk eləmiş olar, o tərəf deyənlər isə digər hədisləri tərk eləmiş olar. Amma ən doğru olan görüş və orta görüş hər iki tərəfin dəlilləri ilə əməl eləyən o rəydir ki, səssiz namazlarda susulur, səssiz namazlarda isə oxulur. Sonra o cəmat məsələsinə gəlində, orada bir dədə belə hədis var, bu şahin deyir ki, sahabələrdən bir hədisi gəlir, görür ki, namaz qalınır, deyir ki, namazı qalınır, hə, deyir, onda gedən bizə namaz qalınır. Gələnlərə deyir ki, bəli, o özü də dediyimiz rəyi gücləndirir, səhələmsə İmam Əhməd olur dostları ilə, səhv etmirəmsə, İbn-i Məsud. Gəlib görürlər ki, cəmaat namazı qılınıb və deyir ki, gedəyin, biz evdə qılaq bir yerdə. O da məsciddə qılmayıb getməməkləri ilə onu göstərir ki, məsələn, sahabələr məsciddə qılmırlar ikinci dəfə cəmaat. Bəli, İmam Əhməddən başqa rivayətdə ondan səhv saldım. Orada İmam Əhməd evində tələbələri ilə, dostları ilə oturur. Hələ azan veriləndə onlar da qalxıb evdə təkrar cəmaat namazı qılır. Ağam mənim sual belədir ki, bir müsəlman hədisə isnad etmədən yalnız Qurana söykənib, öz dinini yalnız Qurana etimad edərək yaşaya bilərmi? Elhamdülillah Rabbil Aləmin və salatu və salamu alə Rasulillah. Qurani Kərim və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi ikisi də biri-birindən ayrılmaz dinimizin meyyarlarıdır. Quransız sünnətlə getmək olmaz, sünnətsiz isə Quranla getmək olmaz. Hətta belə bir ifadə işlətmək doğru deyil ki, bir hökm axtarırsan Quranda, tapa bilməsən, sünnəyə keçirsən. Xeyr, Quran sünnə hökm yönündən eyni dərəcədədir. Hökm yönündən, şəriət yönündən, məstər yönündən eyni hökmdədir. Lakin Quran Allahın kəlamıdır, Quranın hamısı mütəvatir yolla varid olub və Quran hamısı qorunmaq Allah Təala üzərinə haqq olaraq götürüb, hətta bir nöqtə belə dəyişilmədən Allah Təala onu qoruyur və o ümmətlər bir-birinə ötürərək bugünə qədər də gəlib çıxmışdır və qiyamətin tarih sonuna qədər də bu şəkildə davam edəcək. Bu yöndən təbii ki, Quran üstündür, Quranın hətta oxunuşu belə özü-özlüyündə ibadət sayılır, müəyyən bir əhkamlar var, hətta alimlərdən bəziləri təharəti falan şərt görürlər Quranı oxuyarkən, lakin hədis belə deyil. Amma yox, hökm yönündən eynidir. Niyə görə? Çünki bəzi şeylər var ki, Quran-ı Kərimdə əmr olunub, lakin necə əməl olunması varid olmayıb. Məsələn, namazı, Allah Təala namazı Quran-ı Kərimdə əmr eləyib. Yaxşı, biz namazı hansı vaxtlarda qılmalıyıq, onun dəqiqliyi ilə vaxtları və yaxud da neçə rükət qılmalıyıq, hansı sözləri, hansı duaları, hansı zikirləri, hansı surələri oxuyuruq, bu isə gəlməyib. Biz bilirsiniz ya, hamımız, hətta bütün firqələr, bütün məzhəblər Quran namazda hamısı Fatihə surəsi oxumağı şərt görürlər. Düzdür mü? Yəni, Fatihəsiz namaz yoxdur. Tamam, bəs Quran-ı Kərimdə bu barədə bir məlumat varmı? Xeyr. Quran-ı Kərim bizə demir hansı surənin oxunumudur. Deyir ki, Qurandan sənə nə asantlaşır, oxu, ümumən. Amma yox, rükətin əvvəlində Fatihə surəsini oxumaq vacibdir. Həmçinin namazı neçə rükət qılmaq məsələsi. Necə qılmalıyıq, neçə rükət qılmalıyıq, neçə rükət səssiz, neçə rükət səsli qılmalıyıq, hansı namazlarda səssiz rükətlər var, hansı namazlarda yoxdur, bu barədə Quran-ı Kərim bizə təfsilat verməyib. Həmçinin Allah Təala Quran-ı Kərimdə əmr edir ki, oğru qadın və kişilər etdiyi əməldən dolayı əlləri kəsilsin. Yaxşı, əlləri hardan kəsilsin? Bilənkdənmi kəsilsin, dirsəkdənmi kəsilsin, bilənk və dirsəyin arasından kəsilsin? Heç bir məlumat yoxdur. Həmçinin Allah Təala bizə bəzi halal, haram olan qidalar barədə xəbər verir. Məsələn, bizə bəzi şeylər Allah Təala haram olmasını xəbər verir ki, filan yiyiləcək şeylər haramdır, onları yeməyin. Lakin bəzi şeylər var ki, Quran-ı Kərimdə gəlməyib, ancaq biz bilirik ki, haramdır, yemirik. Hətta kimlər ki, deyir ki, Quranla getmək kifayət edir, hətta onlar belə yemir. Məsələn, azı dişli heyvanlar, caynaqlı quşlar, bunların ətinin haram olması harada gəlib? Peyğəmbər s.ə.v. mübarək sünnəsində. Həmçinin, əgər Quran-ı Kərim bizə tək olaraq yetər idisə, kifayətdirsə, bəs onda Allah Təala niyə görə Peyğəmbəri göndərdi?
Niyə görə elə birbaşa kitabı insanlara nazil etmədi? Xeyr, Allah Teala Peyğəmbəri göndərdi ki, o bizə Quranı öyrətsin, dini öyrətsin. Necə Quran-ı Kerimdə bu barədə kifayət qədər ayətlər vardır. Amma yox, o ki qaldı ki, insanların hədis barədə olan şübhələrindən dolayı bu qənaətə gəliblər. Bəziləri sünnəni bir dəfəlik inkar eləyir, Peyğəmbərin həyatını inkar eləyir. O söz konusu deyil. Amma yox, o insanlar ki, hədisin bugünə əlimizə necə gəlib çıxması barədə şübhəyə düşdüklərindən dolayı deyirlər ki, biz elə sadəcə Quranla kifayətlənək. Çünki bilmirik ki, hədisin hansı səhihdir, hansı zəifdir. Yəni, hansı etibar olunandır, hansı etibar olunmazdır. O zaman biz deyirik ki, bundan heç narahat olmayın. Qədimdə də, bugünləri də hədis təhqiqatçısı alimlərimiz olub. Onlar hədisi tam etibarı ilə götürüblər. Hətta ravinin bir kəlməsinə belə, bir kəlməsinin üzərində doktoranturalarda, magistraturalarda müdafiələr gedib, kitablar yazılıb, mübahisələr gedib, bir kəlmənin üzərində Peyğəmbər sallallahu əleyhi və səlləm bu kəlməni hədisdə deyib deməyib. Yəni bu qədər məsələ önəmlidir. İndi ola bilsin mən bunu tam təfsilatı ilə danışsam bəlkə çoxlarına gəliz olar məsələ, anlaşmaq çətin olar. Lakin onu deyim ki, alimlər bu barədə kitablar yazıb. Hədislərdə silsiləvi ravilər vardır. Məsələn, hədis bir müddət yazılmayıb. Bir müddət hədis yazılmayıb. Sadəcə ağızdan ağıza, dildən dilə ötürülüb. O zaman ki, artıq görəndə ki, səhih zəifə qatışır, insanlar İslam elmi barədə zəifləyirlər, ayırt edə bilmirlər. Ondan sonra deyiblər ki, yox, gəlin hədisləri yazalım. Hədislər də yazılanda elə belə yazılmayıb. Hədislər ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin ağzından çıxandan bəri o yazan alimin əlinə keçənə qədər ortada ravilər var. Sahabə eşitdi, sahabə öz tələbəsinə dedi, o öz tələbəsinə dedi, o öz tələbəsinə dedi. Bəzi hədis silsilələrində 3 kişi var, bəzən də 4 kişi var, bəzən də 5 kişi, 6 kişi, 7 kişi, 8 kişi. Həmin o şəxslərin həyatı barədə tomlarla kitablar yazılıb. Buna tarix kitablar da deyilir, buna cəhd-tədir kitablar da deyilir, buna sirah kitablar da deyilir və s. Və beləcə həmin o insanların həyatı tam təfsilatı ilə o kitablarda qeyd olunub. Və alimlər onların həyat tərzindən dolayı onlara hökm veriblər. Bu insan yalancıdır, bu insan etibarlıdır, bu insan yaddaşı zəifdir, bu insan zehni zəifdir, bu insanın yaddaşı yoxdur, amma etibarlıdır, kitablarına etibar olunur. Tamam, bir müddət sonra kitabxanası yanıb, deyirlər ki, məsələn, bir müddət kitabxanası yanandan sonra ondan gələn rivayətlər özü etibar olmağına baxmayaraq, yaddaşında zəiflik olduğundan dolayı hədisləri götürmür. Bu, adi bir misal idi. Yəni, bu barədə olduqca çoxlu böyük misallar var. Yəni, hədislər elə belə gəlməyib. Biz, məsələn, deyirik ki, hə, Buxari Müslümin hədis kitabları. Amma elə deyil. Buxari Müslümin hədis kitablarının ərzəyə gəlməsi üçün sahibləri böyük əziyyətlər çəkiblər. Böyük zəhmət ortaya qoyublar. Ona görə hədis kitabları var və hədis kitablarında silsilədə iştirak edən ravilərin həyatları barədə də kitablar var ki, o hədislərin etibarlığın və yaxud da etibarsız olmasın sübut eləməkdən dolayı. Ona görə narahat olmayın, əgər isnad verilirsə ki, bu hədis filan-filan hədis kitablarda, əlaxsus da o mötəbər 6 hədis kitabına gəlirsə, onların da başında Buxari Müslümin səhihləri dayanır, səhih adlandırdığı kitablar dayanır, o zaman artıq yəni, narahat olmadan o hədislərə ehtimad etmək olar. Həmçinin bu da Allah Təalanın öz peyğəmbərinə olan bir kəraməti, bir lütfüdür ki, onun sözlərini də qoruyub saxlayıb. Çünki şəriət də axı, şəriət, yəni Quranı sünnədən ayırmaq mümkün deyil, deyir düzün Allah bilir.